çalışmıştır ki. Ben bugün birinci sınıfa gidiyorum. Mermemi sözüne kolaylaşacağım sözlerle. Bugün 15 sentyabrdır. Biz bugün hem sevinirik hem de biraz üzgünük ki bu illər 11'i bitiririk. Ben bu nasibetle birincileri təbriklənmək istəyirəm. Ben birinci sınıfa gidiyorum. Çok heyecanlıyım. Dəstəmi yaxşı oxuyacaq. Ləvən bu il birinci sinifə gəlir. Çox şadam buna görə, sevindirici bir gündə gəlir özdə. Bu məktəbin 10 illiyi tamam olan bir gündə gəlir.